Kəndli becərdiyi məhsula alıcı tapa bilmir. Qiymətlər kəskin ucuzdur. Hətta xərci borcunu ödəmir. Məhsul qalıb xarab olur. Ekspertlər bunu sərhədlərin bağlı olmasıyla, özəlliklə Rusiya bazarına çıxışın olmamasıyla əlaqələndirirlər. Ekspert Natiq Cəfərli isə bildirib ki, sərhədlərin bağlı olması əslində sahibkara zərər verməməli idi. O qeyd edib ki, Azərbaycan hökuməti kənd təsərrüfatı məhsullarının Rusiya bazarına çıxarılması üçün rəsmi Moskva ilə anlaşmaya getməli idi. Düzdür, zaman-zaman belə anlaşmalar olur, amma Rusiya tərəfi də bəzi qadağalar qoyaraq, bəzi maniyələr yaradaraq o məhsulların Rusiya bazarına asan çıxışına müəyyən məhdudiyyətlər qoyur. Bu da fermerlərə ciddi təsir göstərən amilə çevrilir. Çünki çox təəssüf ki, uzun illər bizim xarici ticarətimiz, yəni xarici ixracatımız kənd təsərrüfatı məhsullarında çox şaxəli modelə əsaslanmadı. Yəni biz əsas olaraq müstəqillikdən üzübəri Rusiya bazarını hədəf götürdük. Ona görə də asıllıq yaranıb. Ekspert vurğulayıb ki, Azərbaycan hökuməti Rusiya bazarından asıllığı aradan qaldırmaq üçün fermerlərə daha geniş bazarlara çıxış imkanı yaratmalıdır. Orta Asiya bazarlarına çıxmaq olar, Ərəb ölkələri bazarlarına çıxmaq olar. Bunun üçün Azərbaycan istehsalçılarına ciddi logistik və hüquqi dəstək lazımdır ki, o bazarlara çıxış imkanları əldə edə bilsinlər. Ekspert fermerlərin qiymətlərin ucuzluğundan şikayətçi olmalarına da münasibət bildirərək səbəbləri göstərib. Fermer tarladan süfrəyə qədər öz məhsulunu çatdıra bilmir. Ortada bir neçə qurumlar və yaxud da şəxslər olur ki, onların istehsal etdiyi məhsulların bazara çıxarılmasına qədər bir neçə zəncirdən keçməli olur. Və bu da qiymətin artımına səbəb olur. Yəni, yerlərdə qiymət çox ucuzdur və həmin bir neçə əl dəyişdikdən sonra məhsul bazara daha baha qiymətə satılır. Amma fermerlərə ucuz, toptan satış qiymətləri ilə daha ucuz o məhsulun alınmasına çalışılır. Türkiyədə böyük zəncir marketlər birbaşa fermerlərlə işləyirlər və fermerlərlə müqavilə bağlayırlar. Onlar öz məhsullarını birbaşa marketlərə göndərirlər.